İl neçəydi? 98. Motor? 2-2 CDI. Hal-hazırda nəsə bir problem falan var? Lük, kondisioner falan nəsə elə bir? Həmsi işləyir. Həla, hər bir şey qaydasındadır. Qiymət neçəyə deyirsiniz? Qiymət 10.500 manat. 10.500 manat, həla. Və yalı alacaq, indirim alacaq? Onlar hansı cüzdür? Probek 61.000, yox, 613.000, 326. Lük var, içərisi qəşək səri gəldi. Mükəri başqa olmaq. Nömrə deyərdiniz zəhmət olmasa, telefon nömrəsi? 37-333-2053 2053 333-2053. Maşına baxmaq istəyən hara yaxınlaşa bilər? Harada? Maşın nəfçalda olur, şəhərə gəlib gedirik də. Hə, şəhərə gəlib, yəni Sumqayıt, Bakıda daxil, yoxsa elə Sumqayıt? Bakıya gəlib gedirəm də. Hə, Bakıya gəlib gedirsiniz. Hə, Yasamaldır, aydındır. Oldu, bazar olsun. Oldu, siz sağ olun. İli 99 idi dedin, 2-4 motor. Hal-hazırda nəsə problemi falan var, işləməyən bir hissəsi? Öyrək problemi. Hə, əla. Kameranın fikir vermədim, içəridə monitor var idi. Güzgü. Güzgü də görsənir də yəni. Bildiyim güzgün içərisində ayrıca bir dənə kamera olur, şey, monitor olur, onu deyirsiniz. Hə, əla. Hal-hazırda deyirsiniz, heç bir problemi yoxdur. Yüzə təxmini nə qədər yandırar? Şəhər üçün 12-13-dür belə. Aha. Klassda da 9 olardı belə. Yəqinə, aydındır. Maşınla maraqlanmaq istəyən gəlib harada baxa bilər? Sumqayıtda. Sumqayıtda. Probek neçə idi? 370.000. Nömrə bir dənə zəhmət olmasa deyərdiniz? 77, 529, 6202. Əla, oldu. Çox sağ olun, bazar olsun. Sağ ol. 2001 qədər. 2001, aha. 2-2 Sedai. 196.000 orijinal probekdir. Maşında vırıq yoxdur. Kraska, zubor kraskalanıb maşın. Rəngis olduğuna görə kraskalanıb. Maşında udar vırıq yoxdur qətiyyən. Həla, probek. Fonunda full versiyada 196.000-də probekdir var. Bir dənə lüku yoxdur maşın. Qalan hər bir şey var. Hə, lüku yoxdur, yəni işləmir yox. Ümumiyyətlə yox, olmur. Aydındır, aydındır. Neçə edirsiniz qiymət? Qiyməti 17.500. Real alıcıya indirim olacaq? İndirim olacaq. Əla, maşına baxmaq üçün hara yaxınlaşa bilər? Maşına baxmaq üçün Sumqayıtda 011 salona. 011 salon. Telefon nömrəsi bir dənə zəhmət olmasa? 050 798 0606. 0606. Maşının probeki 423.767. Monitor var, baxarıq görək arxada kamera mövcuddurmu? Lük yoxdur, içərisi bu cürdür. Hər deməli, il 98. 2-4 motor, 12-8-ə deyirsinizdir. Real alıcı indirim olacaq. Olar, maşının nəsə hal-hazırda bir problem falan var. Əla, heç problem. Bu Ferrari kraskalanma. Aha, onu gördük, orada yüngül vari var idi. Nömrə deyər, hə. Motorun da xada boyunda problem yoxdur. Əla, motorun da xada boyunda problem yoxdur. Maşına baxmaq istəyən gəlib arada baxa bilər. Sırdalandı. Telefon nömrəsi zəhmət olmasa deyərdi? 055-917-1208. 1208, oldu. Çox sağ ol, bazar olsun qardaş. Çox sağ ol. İlin deyərdin zəhmət olmasa? 98-24. Aha. Qiymət neçə dediniz? 13.300. Real alıcıya indirim olacaq? Olacaq, əlbəttə. Əla. Motor neçə idi bunda? 2-4 motordur, Biabrazi. 2-4 motor. 98. Nəsə problem falan var mı? Yox. Günü bugün oturur sürü maşını. Mən də ondan götürüb tabiə gündə baxıb gecəyəm. Hardan gəlib maraqlanmaq var? Yəni baxmaq istəyir. Sumqayıt şəhərində. 077. 501. 11-15. Probek neçə göstərir orada? 322.000. Hə, 322.000 oldu. Çox sağ ol. Probek 460.433. Probek
tabii ki belə də səkər görün. İli neçə idi? 96. 96. Hal-hazırda nəsə bir problem falan var? Kondisioner yox. Hər bir keçdə. Əla, super. Motor neçə idi? 2-3 sadə. 2-3 sadə. Qiymət neçə edirdiniz? 11500. 11500. Real alacaq, indirim olacaq. Əla. Bir dənə telefon nömrəsi deyərsiz? 55-824-0303. Maşına baxmaq istəyən hara yaxınlaşa bilər? Əhmədlidə. Əhmədlidə. Oldu, çox sağ olun. Bazar olsun. Əla olar əslində. Asan qısa, hə? Əziyyət vermək istəyirəm, hə? Bundan əsə bunun altında baxılmalı bir şey var. Əla. İl neçə idi bunda? 2002-dir, 2 motor da sadə. 2 motor sadə. Bəli. Bu var elə yanımda, elə adi bu magnetofon üçündür da. Bu. Hə, bəli. Əla. Nəsə hal-hazırda problem falan var? Heç bir nəsə yoxdur. Probeq nə qədər idi? 260. 260 min. Deyirsiniz, heç bir problem yoxdur. Kondisioner, yük, hər şey qaydasında. Bəli. Əla. Maşına baxmaq istəyən gəlib arada baxa bilər? Arada baxa bilər. Zavod kraskası. Zavod kraskası. Əla. Bu kolonka hissəsidir belə? Yox, əlisən şeydir o. Kolonka, kolonka da yaygın, da bir bura. Ya kolonka olar yaygın, kondisioner olmaz yaygın belə. Hə, kolonka maraqlı. Yəni maşının orijinalında belədir, yəni sonradan dəyişir. Yox, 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 elə orijinal bir ya. Hə, əla, əla. Probeqi dediyi şey... 260. Qiymət neçəyə deyirsiniz? Katalizator üstündə iki açarlar, qiymət 14300. Əla. Real alacaq, indirim alacaq? Bir ay 300 manasa da indirim. Əla. Nömrə deyərdi zəhmət olmasa? Mən Noxanda deyim aşağı. Aha. Deməli 050. 050. 517. 517. 3273. 3273. 73. Bu pəncərənin qaldırıb endirmə falan bunların hamısı qaydasında da işləyir. Əla, süper. Altı min 155 mi. İli neçə 99. Hal-hazırda nəsə bir problem var idi? Kamera, hə yox, kamera yoxdur. Probeq nə qədər idi? 350 min. Qiymət neçəyə deyirdiniz? 11 min. 11 min. Real alacaq, indirim olacaq. Hə, telefon nömrəsi zəhmət olmasa deyərdiniz? 055. 055. 999. 999. 0313. Maşını görmək istəyən gəlib harada baxa bilər? Qaraçıxurda. Qaraçıxurda. Oldu, çox sağ olun, bazar olsun.